Yüreğim ümitsiz döyünür yine. Gəl bugün səninlə biz halallaşaq. Bir mənəm, hər axşam yatmayan bir də. Gecə ilə gündüzü səhv salan uşaq. Nə qədər sağda baxmaq olar ki, nə səhər açılır, nə bir səs gəlir. Təsəllim səs edən saat əqrəbi ömrümü aparan saniyələrdir. Axşam səssizliyin tək yaşayanlar. Ayı dərd ulduzu qəm bilər, sevməz. Özündən inciyib küsən adamlar özgələr üzdüyü kimi üzülməz. Özündən İnciyib küsən adamlar, özgələr üzdüyü kimi üzülməz.